Salam değerli Azərbaycanlılar, hər birinizi xoş gördük sizinlə. Mən siyasi blogger Orxan Ağayevdir. Bugünləri sizə show biznes haqqında danışacağım. Yadınızdadırsa, show biznesin bəhk edən müğənniləri var. Bu sözüm hər kəsə aiddir və hər kəs bu videodan öz payını götürə bilər. Heç kimi təhqir eləmək fikrim yoxdur bu videoda. Sadəcə, həmən müğənnilərə səslənirəm. Nəyə görə kimsə toylar kralı, kimsə əjdaha adını alır, kimsə anakonda adını alır? Nəyə görə bugünləri qazilərimiz yardım olunmur onlara. Məgər sizin 50 mininiz yoxdur mu? 100 mininiz yoxdur mu? Var. Bahalı maşınlarınız, sağlığınıza qismət. Bahalı evləriniz, villalarınız, bağlarınız, hamınızın sağlığına qismət. Bəs görəsən, bu vətən uğrunda canını verən və şikəst olan insanlara niyə sizlər yardım eləmirsiniz? Məqsədiniz nədir? Axı, siz deyirsiniz ki, siz xalq artistisiniz. Siz xalq bağlı verib sizə. İndi görürsünüzmü ki, siz də bu rejimin kölələrindənsiniz. Siz də bu rejimə baş əyənlərdənsiniz. Rejim sizə nə desə, onu həyata keçirdənlərdənsiniz. Mən hələ belə deyək də, şoubiznesdə 5-6 kişi olar ki, məsəl üçün, hə, kiməsə yardım edib, Allah xətrinə nəsə edib. Amma başqaları niyə görə bu addımları atmır? İstər olsun bu rüyası olsun, aygünü olsun, nə bilim, mətanəti olsun, Nadir Qəfarzadəsi olsun, başqa digər müğənnilər olsun. Hansı ki, özlərini deyirdi ki, mən nə bilim, toylar kralıyam, nəyə? Bəs niyə görə bülər qazilər yardım olunmur? Onu, belə deyək də, sizin vicdanınız necə qəbul edir? Siz rahat başınızı yastığa qoyub yata bilirsinizmi? Amma bizim əskərlərimiz soyuqda, qarda, o qarın üstünə başını qoyur yatır. Qar onun üçün yastıqdır, səngər onun üçün yorğan. Amma siz hələ də bu rejimə əyilməkdə davam edirsiniz. Və rejim sizə nə idisə onu edirsiniz. Çünki siz öz xoşluğunuzla heç nə eləyən deyilsiniz. Ayıb olsun. Siz hələ bundan sonra üzünüz də olacaq ki, çıxasız səhnəyə və əziz xalqım deyəsiniz. Hələ Zeynəb Xanlarovanı demirəm. 85 yaşı artıq haqlayıb. Amerikada villaları, Azərbaycanda daha nələri, milyonları. Görürsən, bu Zeynəb Xanlarova əskərlərimizə, qazilərimizə, şəhid ailələrimizə niyə yardım eləmədi? Niyə görə qaçıb gizləndi? Axı, Zeynəb Xanlarovanın pulunu balta kəsmir. Yenə də deyirəm, sağlığına qismət. Bizim heç kimin pulunda gözümüz yoxdur. Sadəcə bir Azərbaycan vətəndaşı kimi məni də düşündürür. Mənim də o qədər pulum olsaydı, mən yardım edərdim. Amma əfsuslar olsun ki, o pulu mən qazana bilmərəm. Çünki hər toya gedib 5000, 10000 tas qoyanlar bugünlər ən pik zirvədədirlər. Heç koronavirus onların bezinə deyil. Bundan sonra istəyir 3 ildə toy olmasın, onlar yığdıqlarını yığıblar. Onlar indi Azərbaycan xalqının kasıb balalarına yardım eləməlidirlər. Əfsuslar olsun ki, hələ bu addımları atan yoxdur. Əfsuslar olsun ki, şəhid ailələrinə, qazilərimizə yardım eləyən yoxdur. Əziz Azərbaycanlılar, baxın, tanıyın, həm müğənniləri tanıyın, həm də hakimiyyəti tanıyın.